Qarabağda yeni müharibə qaçılmazdır. Kimin müharibəyə başlayacağını zaman göstərəcək. Alpaz xəbər verir ki, bunu Ermənistan parlamentindəki Şərəfim Var fraksiyasının deputatı Tigran Abramyan deyib. Erməni Şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Rəsmi İrəvan Qarabağla planlarını təxirə salsa da, Qarabağdakı qüvvələr müharibə hazırlığındadır. Bu, onun deməyə əsas verir ki, yeni müharibə olacaq Tigran Abramyan deyib. Siz bəyan etdiniz ki, Azərbaycan hansı ilkin şərt irəli sürdüsə sizin üçün məqbuldur, qəbul edilməz heç nə yoxdur nəyi qəbul etsəniz də. Türkiyə-Azərbaycan tandeminin heç nə ilə dayanmayacağını çox yaxşı bilirsiniz. Yeni Sabah Az TRT istinadla xəbər verir ki, bu sözləri Ermənistan Milli Məclisində sual-cavab sesiyası zamanı iclasda iştirak edən yeganə müxalifətçi Hayastan fraksiyasının üzvü Vardanyan bildirib. Siz sülh dövründən danışırsınız, bunun yeganə təminatı Türkün sözüdür, bunun nəticəsi yeni bir soyqırım olacaq. Bütün bunları nəzərə alaraq Artsaq xalqına deməliyəm. Əziz Artsaq xalqı, yaxşı bilin ki, bu təkcə sizin məsələniz deyil, Ermənistanda bunun erməni məsələsi olduğunu anlayan yüz minlərlə ləyaqətli vətəndaş var və sənə deyəcək bircə sözüm var. Son hadisələrdən sonra məlum olur ki, bunlar Ermənistanın adından danışılır deyə deputat əlindəki ağ parçanı göstərib. Bu sənin üzündür, bu həqiqətdir, bundan qaça bilməzsən. Qeyd edək, onun açıqlamasından sonra zalda səslər yüksəlib. Spiker Alen Simonyan Kristin Vardanyanın mikrofonunu söndürməyə əmr edib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.